İlk defa Run Az Saytında Nicat Karanurlu Production təqdim edir. Xoşbaxt gör mən tək, gör kəmindsə. Çəkdiyim qəm qüssə, dərd mənimdsə. Yaşadığım dünya, düşmənimdsə. Mənə bu dünyada dost mu gərəkdi? Yaxşılıq edənin tapılır əlbət. Qəlbində nə isə, umaraq xəlbət. Pulun yox istibə çəkəcəklər xət. Ömrü və atsanın, pulun bəzəkdi. İnsan ki qoyulur qara torpağa, başlanır o gündən unudulmağa. Adət var düz 40 gün yas saxlamağa. O da ki 5-10 gün yadda deməkdi. İnsanlar dünyaya qalacaqdır sir. İlk dəfə Run Az Saytında can deyib başıvı pambıqla kəsir. O səni məhv etmək üçün tələsir. Sənsə düşünürsən, o bir mələkdir. Şəstin eşqi də şəst olur. Onu tək yaşadan xəyal olur. Qəlbində sevgisi nakam boğulur. Boş sözdü deyirlər, əsas ürəkdir. Ürək könül verib sevmək istəyir. Elə ki kiməsə sevirəm deyir, kənardan ətirli gülə bənziyir. Əl vurub görür ki, süni çiçəkdir. Əl vurub görür ki, süni çiçəkdir. Kənardan ətirli gülə bənziyir. Əl vurub görür ki, İlk dəfə Run Az Saytında Nicat Karanurlu Production təqdim edir.